Sabahınız xeyir olsun dostlar. Bu səhərdə biz Vəsilə xanımla bərabərik. Vəsilə xanım bildə olduqsa, deməli mətbəximiz İrəvan mətbəxi olacaq. Sabahınız xeyir olsun. Sabahınız xeyir Günel xanım. Xoş gəlmisiniz bir daha. Çox sağ olun Vəsilə xanım. Buradan izləyicilərimizi də salamlayıb, keçid almaq istəyirəm bizim yeməyimizin təqdimatına. Bəli, yeməyimizin təqdimatına və elə bir yeməyimiz ki, xüsusən sizdən də çoxdan istəyə alır, bizdən də alır. Qərbi Azərbaycanın təqdim edəcək sevimli yeməklərindən biridir, əriştə aş. Həm dənli bitkilərdən istifadə olunur, həm aşqarası kimi ət yanında verilir və xüsusi maraq onda doğurur ki, qazmaq yerinə biz öyrəşdiyimiz kimi xəmirdən yox, bəli, kartofdan istifadə edəcəyik. Qeyd eləyək ki, hansı ərzalardan istifadə edirik məhz bu yeməyin hazırlanması üçün? Bu yeməyin hazırlanmasında ən əsasən Günel xanım tələb olunur əriştə, amma əriştə dedikdə... Məxsusi əriştə məli. Hər hansı bir əriştə yox. Qərbi Azərbaycan mətbəğinin vizit kartı olan əriştə qaragöz maş və yaxud çay maşı və yaxud mərcək o da ola bilər, yaşıl mərcək. Qara üçün isə pomidor, rəngli bibar, ev tomatı və ət lazımdır. Onu da qeyd edək ki, əti ət maşından keçirtmirik. Vəsilə xanım bu əti döyəcək, yəni öz dadı tamı üzündə qalsın deyə. Bəli. Və... Bunu da qeyd edim ki, Günel xanım, Qərbi Azərbaycan mətbəğində çəkili ətdən ümumiyyətlə istifadə olunur heç bir halda. Öncə xırda-xırda doğrayıb, sonra isə ətin üzərindən döyürük. Düyü süzülməyə yaxın, əriştələrimiz əlavə olunur. Yağ əlavə edirik və kartoflarımızı bu şəkildə düzürük. Öncədən duzlanır, qırmızı istot vurulur, qara istot yox. Biraz görürsünüz, suyu çəkilib yağına düşmək istəyəndə artıq belə deyib, bibarlarını əlavə edirik. Ən əsas məqam Vəsilə xanım bunu çevirməlidir ki, altının kartofları üstündə belə gözəl şəkildə görsənsin. Çox gözəl, möhtəşəm, həm görünüşü, yəni bu yeməyi artıq deməyə belə ehtiyac yoxdur. Görünüşündən də görürük ki, çox gözəl bir formada hazırlandı. Bax, belə kartoflarımız gözəl qızarıb. Unudulmuş yeməklər silsiləsini xatırlada bilirəmsə, sizə bunun üçün təşəkkür edirəm. Təşəkkürlər. Çox sağ olun. Biz isə tamaşaçılarımızla sağollaşaq. Çili səhərin növbəti mətbəxini gözləyin və hansı bölgəyə səyahət edəcəyik, hansı yeməyi hazırlayacaq, onu isə məhz Çili səhərdə bizi izləyərkən görəcəksiniz. Sağ olun, sabahınız xeyirli olsun.